Rusiya ordusu Ukraynada əməliyyat başlayandan bəri 1502 hərbi obyekti məhv edib. Bunu Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi general-mayor Igor Konashenkov briefing zamanı bildirib. O əlavə edib ki, Ukrayna silahlı qüvvələrinin 51 komanda məntəqəsi və 38 ədəd S-300 zenit raket kompleksi, 1 ədəd Buk-M1 və OSA zenit raket kompleksləri 51 RLS vurulub. Rusiyalı general həmçinin deyib ki, 47 yerdə və 11 havada təyyarə, 472 tank və digər zirehli döyüş maşını, 62 reaktiv yayılım atəş sistemi, 206 səhra artilleriya qurğusu və mina atan, 336 xüsusi təyinatlı hərbi texnika, 46 pilotsuz uçuş aparatı məhv edilib.